Hər zamanın öz çətinlikləri var deyirlər. Hər kəs yaşadığı zəmanəyə görə bir tikə çörək pulu qazanmaq üçün çalışır, vuruşur. Rəsmən çörək pulu qazanmaq insanların həyat tərzinə çevrilib. Çoxları ev, bağ, mülk sahibi olmaq istəyir. Buna görə də var olduqları müddətcə də işləyir, qazanırlar. Göyçayda eşitdiyimiz və gördüyümüz bir mənzərə sözün əsl mənasında bizi təəccübləndirdi. Belə ki, sahibkarlıq fəaliyyəti ilə məşğul olan Salman Vəfqan öz zəhməti ilə tikib qurduğu obyektinin sökülməsini istəyir. Buna səbəb isə obyektin ayrı-ayrı şəxslər tərəfindən zəbt olunmasıdır. Bu hadisəni Azərbaycanda bir ilk adlandırsaq, inanın ki, heç yanılmarıq. Səbəbi isə çox maraqlıdır. Rayon sakini Şıxəliyev Eldar müraciəti əsasında maraq doğuran hadisəni dəqiqləşdirmək üçün Göyçaya yollandıq. Sahibkar Salmanov Əfqan özünə məxsus obyekti İsmailov Namiq adlı şəxsə icarəyə verib. Bir müddət sonra isə icarədar obyektinin boşaldılması üçün İsmailov Namiqə müraciət edib. Lakin aldığı cavab Salmanov Əfqanı təəccübləndirib. Belə ki, Namiq İsmailov icarəyə götürdüyü dükanın ona məxsus olduğunu bildirərək buradan çıxmayacağını söyləyib. Nəticədə onlar arasında yaranan narazılıq məhkəmə zalına dək gedib çıxıb. Məhkəmədə verilən qərar, oxunan hökm isə Salmanov Əfqanın maraqlarını təmin etməyib. Kanal 24-də müraciət edən sahibkar mövcud problemin həlli qarşısında aciz olduğunu qeyd edərək bildirib ki, aidiyyatı qurumlar onun qanuni mülkiyyətində olan obyektini zəbt edən İsmailov Namiqin cəzalandırılması istiqamətində heç bir addım atmır. Çarəsiz durumda olan sahibkarın tək ümidi isə ölkə başçısı İlham Əliyevədir. Problemlə əlaqədar Cəyərli kənd bələdiyyəsinin sədri Fuad Nəbiyevlə əlaqə saxladıq. Sədr də bu məsələnin qarşısında aciz qaldığını bildirdi. Əfqanı tanıyırsınız, Əfqan, sahibkar. Əfqan bizə müraciət eləyibdi, bunun məxsus obyektini ayrı şəxslər tərəfindən zəbt olunması ilə bağlı. Mən o gün zəbt edəm, mən zəbt edəməmişim. Mən eləmə bir dəfə mən orada informasiya agentliyindən zəng elədilər. Mən onu zəbt edəməmişim. Yəni, o neçə vaxtın məhkəmə bu, məhkəmədən məhkəmə baxıb o işə. Bu sənə məhkəmə instansiyasından keçib o. Yəni, məhkəmədə hələ də çəkilirlər, bilmirəm, elə o nə yerlərdir. Yəni, orada harbisa o məhkəmələrin onda iləri var da, o xəkər var, ona alın baxın da. Yəni, böyük mən ona nə deyə bilərəm ki? Hə, bir dənə maraqlı məqam var, o Əfqanda var o sənəd. Həmin sənədi siz rəy yazmışsınız ki, bu məhkəməyə verilməlidir ki, ora qanunsuz tikilibdir, sökülməsi ilə bağlı. Məhkəmə prosesində də o rəyi geri götürmüşsünüz. O nəyə görə elə olubdur? Bax, o məsələn mənə bir deyin də zəhmət olmaz. Bari rəy verir, məhkəməyə rəy vermişsiniz. Hə, götürmüşük geri bəli. Hə, niyə geri götürdünüz? Orada yazıqda, məhkəmə yazılan bir dənədə, məhkəmdə yazıqda ki, nəyə görə geri götürülməyə? Nəyə görə idi ki, o götürmək? Yəni, səbəb nə idi? O prezmətlərində, yəni, düzgün qoymamış ona görə. Yəni, o məhkəmə baxışım deyildi ona görə. Da ki, yəni, məhkəmə baxışıb tanımamışdı. O işlər davam edirdi ona görə. Göstərilib doğru da, arkadaş. Yəni, arasında olan mübahisədə onlar... Onlar mən yenə deyirəm, yəni rayonun hakimiyyətinin başçısı çox yerli instansiyalarda onlara baxıb. Yəni üzr məhkəmə icrasında onların içindən bağlı öncə bələdiyyə orada nə var bilər ki, orada məhkəmələr baxıb, o yer kimində yazdı, hamısı göstərilib orada. Hamısı göstərilib orada. Məhkəmənin bütün qətnamələrini hamısı göstərilib orada. Baxın, amma mən baxdım, sənədlərə baxdım. Sənəd... Mən yox, mən sizlə səmimi qardaş kimi söhbət edirəm. Yəni sizlə mənim qardaşım. Nəyə görə ki, qardaş, niyə? Vallahi sən, nə bilim, vallahi, çünki o iş, o şey görsən, nə boyda orqanlar da gedib, keçilib, baxılıb, nə bilim, kimisə sənət verib, baxılıb da ki, icazə sənəti verib, indi məhkəmə baxıb deyir ki, o yeri əks etdirməyir. Nə bilim, bax, cürbəcür orada sənətlər var, o məhkəmə mübahisə olunub, orada yəni o bələdiyyənin bir səlahiyyəti daxilində belə o, vallahi. Yəni o bələdiyyənin səlahiyyəti daxilində dur ki, ona baxdı, indi nədirsə də, çünki... Amma belə səmimi danışanda həqiqətən mən də baxdım. O yer Əfqanın yeri olubdu. O yer Əfqan tikdiribdi. Düzdürmü? Vallahi yəni günləri onu orada yaşayan adamlar da, orada işləyənlər də hamısı onu deyir. Mən də bilirəm. Orada mən də bir yəni
mən də bu prosesləri sür. Mən 20 yıl bərazləşirəm, mən də belə bu prosesi. Olmanı əslində elədi. Su özə verib ona, deyir də sənə, özə deyir vermişəm bunları, necə el bunları, nə qədərsə bunları incə haqqı verir və sordum bizə bura deyir ki, mən almışam, çeymişəm. Yəni, bilirsiniz ki, onlar nə bilim, biri deyir, nə bilim, mən yetər olam, biri deyir, əl eləm. Yəni, siz mən düzgün başa düşün, mən heç nə eləyə bilmirəm valla. Qurana anlaşıram, bir təhdidənə oğlum var, mən 4 evladım var, üzr istəyirəm, mən 26 yaşında paralış qızım var, oturmur, durmur, danışmır. Qurana anlaşıram, mən gecə yuxu yatıram, söyləyim dağılsın, əsəblərim yanındakı ocağlar. Özüm-özüm də idarə edim, qurana haqqı, bütün günü gecə gündüz qışqırıq, 24 saat, yediyimizi işlediğimizi bilmirəm. Ona şey, derman vermesek, o, yani, o, elə bir psikoloq da, yani qeydiyyatdadır var, o bir dəqiqə diyanmır, çırçırız, düz 26 ildir qurana, yoldaşımda xəsirətdir, özür dilerim. Allah şəfa versin, Allah kömək olsun. Ona heç hər bir halda mən heç vaxt heçmə qarşı haqsızlıq eləməmişəm. Eləsəm, Allah mənim öz başıma gəlsin, balamın başına gəlsin. Yəni siz mənim düzgün başına gəlsin. Buna məhk deyilmiyor. Mən yenə dedim, indi Əfqan bir ara gəldi, dedi, belə elə incidi, küsdü mənə. Vallahi mən küsdüm. Yəni mən öz başıma heç nə eləmirəm, nə deyə bilmirəm. Yox, yəni ki, bu rayonun bələdiyyəsinin sədrisiniz. Siz bilirsiniz ki, bu yer Əfqanındır. Yəni Allah da bilir, siz də bilirsiniz ki, Əfqanındır. Amma qanunsuz şəkildə zəbt ediblər də, görürsən də. Vallahi o bir də zəbt ediblər. Bunlar özləri öz aralarında indi bilmirəm o rəsmi verir ki, bir rəsmi verir ki, heç olmasa öz aralarında bir icad müqavilə yazıydı ona ki, mən bu yerimi nə bilim, ahir bir qeyib, bir şey, bir damcı bir çağız olsa yazmalıyım. Demək ki, bir özündür, sabahda olandır, şey olandır, bin dənə hüquqsuna sorar. Yazmalıydı ki, mən bunu buna icariyə verirəm, filan, bu qədər ayda bunun dəyərində bu qədər pul alacaq, filan bəhma. Mən Əfqan ya o yeri verəndə demir ki, mən bir yeri verim. İndi göndərim, deyir ki, get bələdiyən yana ki, bələdiyədir. Mən nə haradan bilim? O da elə bir adamdır ki, onlar da ki, qan xata adamlardır. Bax, ora yüksək gərginlikli elektrik xəttinin altında yerləşir, ha? Bələdiyədir, göstərin, nə bilim, nəsə da. İndi mən orada sənədim yox, subutum yox, heç nəyim yox. Valla da, yəni mən düzgün başa düşürəm, mən özümə ortada çatmaq mənasına demirəm. Yox, bir dənə sənəd, bələdiyənin adından bir sənəd hazırlayır, təqdim eləmək olar. Mən bələdiyyənin adına sənə təqdim hazırladım, göndərdim şeyə də, o mən Əfqan dedi, göndərdim mən onca reisterə. Reister baxdı, reister nəsə sənət vermək istədi. Sonra bu tərəfdə çox narazılıq elədi, ona görə də onlar deyir ki, gərginliyi altıda ora alqı-satqı predmet ola bilməz, ora satla bilməz. Elə də qaytardılar, yəni ona da istinadan qaldıq, bax beləsiz. Yox, oranın sökülməsi üçün iş görmək lazımdır. Onlar yəni xanıma mürəcət, o əlində, Qarabağ əlində xanıma mürəcət edir, ora, bana, bütün günü qalıb orada. Yəni ona görə də əzmənlərim hər yerə onlar şey edirlər də, ona bağlı. Ümumiyyətlə, Göyçay rayonundan kanalımıza şikayətlərin daxil olması halları çoxalıb. Sakinlər rayondakı özbaşınalıqdan, qanunsuzluqlardan narazılıq edirlər. Ümid edirik ki, icra başçısı Mehdi Səlimzadə bu məsələləri diqqətə alaraq sakinlərin narazılıqlarına son qoyacaq. Bütün bu şikayətləri diqqətimizdə saxlayırıq. Mövzuya yenidən qayıdacağıq.